Salam, hər vaxtınız xeyir olsun. Buraxılış imtahanı suallarımız davam edir. 19-cu sual törəmə mövzusundandır və normal sayılır. F-1 tələb olunur. Bunun üçün funksiyanın törəməsini öncə tapırıq. 3 əmsaldır, olduğu kimi qalır. E üzəri x-1 törəməsi, E üzəri x-1 vur x-1-in törəməsidir. Yəni, x-1-in törəməsi 1-dir. Bu şəkildə x üzəri 5-in törəməsi isə 5x üzəri 4 alınır. O isə f-1 tələb olunur. Bərabərdir. O deməkdir ki, törəmədə x-in yerinə 1 yazmaq lazımdır. Alınır 3 y üzəri 0, üstə gəl 5 vur 0. O isə y üzəri 0, 1 edir. 3 vur 1, 3 doğru cavabdır. 20-ci sual funksiyadandır. Təyin oblastını tapın tələb olunur. Yəni, gördüyünüz kimi, birinci hissə x kvadratdır, sərbəst ifadədir, orada x istəniləndir, problem yoxdur. Amma ikinci hissədə kəsrin sürətindəki ifadə kök altında, kvadrat kök altındadır. O isə kvadrat kök altında olan ifadə mənfi qiymətlər ala bilməz. Bu deməkdir ki, x-3 böyük bərabər 0 yazmaq lazımdır. Olur, x böyük və ya bərabərdir 3. Amma kəsrin məxrəcini də təbii ki, 0-dan fərqli nəzərə almaq lazımdır. O isə 3-dən böyük bərabər, amma 0-dan fərqli. Yəni, təyin oblastı x daxildir, 3 qapalı, müsbət sonsuzluq. Belə. 21-ci sual Hörmətli izləyicilər, açıq sualdır, yəni həlli yolunun yazılması tələb olunan bir sualdır, səhv etmirəmsə. Yəni, 21. Çevrənin radiusu verilmişdir, 6 və mərkəzinin koordinatları 2-3 verilmişdir. Birinci çevrənin. İkinci çevrəmizdə var, radiusu 3, amma mərkəzinin koordinatları 8-11. Və bu çevrələrin tənliyini yazın tələb olunur. İkinci sual isə mərkəz nöqtələr arasındakı məsafəni tapın tələb olunur. İndi uşaqlar, çevrə tənliyi bilirik ki, mövzuda x-a'nın kvadratı üstə gəl y-b'nin kvadratı bərabərdir. R kvadrat şəklində yazılır. Hansı ki, a və b həmin çevrənin mərkəzinin koordinatlarıdır. İndi uşaqlar, birinci çevrənin mərkəzi 2-3, amma radiusu 6-dır. Bu deməkdir ki, onun tənliyi x-2-nin kvadratı, üstə gəl y-3-ün kvadratı bərabərdir 6-nın kvadratı, yəni 36 kimi yazılacaq. Amma ikinci çevrənin tənliyi isə mərkəzi 8-11 radiusu 3-dü deyə, onun tənliyi x-8-in kvadratı üstə gəl, y-11-in kvadratı bərabərdir, r-in kvadratı, yəni 3-ün kvadratı 9 şəklində yazılacaq. Və üçüncü sual isə, yəni eyni sualdadır, səhv etmirəmsə uşaqların yadında qaldığına görə, yəni mərkəzləri arasındakı məsafə tələb olunur, yəni 2-3 nöqtəsi ilə 8-11 nöqtəsi arasındakı, yəni ikinci çevrənin mərkəzi arasındakı məsafə tələb olunur. O isə məsafə düsturu biz tanıyırıq. Kök altında x1-x2-nin kvadratı, üstə gəl y1-y2-nin kvadratı. Yəni, 2-8-in kvadratı üstə gəl, 3-11-in kvadratı bərabərdir. 6-nın kvadratı 36, 8-in kvadratı 64. O isə kök altında 100 bərabərdir, 10 doğru cavabdır. 23-cü sual, baxın, üstü ifadədir. Yəni, deyim ki, eynən topluda var əslində açıq suallarda, yəni köklü ifadələrdə. A-nın ifadənin mənası olması üçün A-nın alacağı ən kiçik müsbət tam qiymət tələb olunur. Uşaqlar, normalda mənfi 6-da 1-dir deyə,
Bu ifade 1 bölü a kvadrat minus 7 a minus 8 kimi yazılasıdır. Oysa biz bilirik ki, mühüm bir qayda var riyaziyyatda. Mənfi ədədin kəsrüsü qüvvətinə baxılmır. Nəzərə alaq ki, ifadəmiz kəsrin məxrəcindədir. O isə o deməkdir ki, a kvadrat minus 7 a minus 8 ifadəsini böyükdür 0 kimi nəzərə alırıq. O isə kvadratik bərabərsizlikdir. Mən onu vurğuları ayıraraq qeyd edirəm, hörmətli izləyicilər. A minus 8 a plus 1 kimi yazdım və a-nın daxil olduğu aralıq, yəni interval çəkib göstərsək problem yoxdur. Yəni, uşaqlar, A-nın daxil olduğu aralıqlar, yəni müsbət olan aralıqlardır, yəni böyük sıfır dediyinə görə, mənfi sonsuzluq mənfi 1, birləşmə 8 müsbət sonsuzluq. O isə, həllər aralığında A-nın alacağı ən kiçik müsbət tam qiymət təbii ki, 9 olacaq. 24-cü sual fəzada düz xətlər və müstəvilər mövzusundandır və 23 üzr istəyirəm. A, 23, bəli. 23-cü sual fəzada düz xətlər və müstəvilər mövzusundandır. Düz xət müstəvini kəsir. Deyək ki, bu bizim müstəvidir uşaqlar. Düz xət müstəvini kəsir. Bax, belə olsun. Yəni, düz xəttin bir ucu müstəvidən 1 sm məsafədədir. Yəni, parçanın bir ucu müstəvidən 1 sm məsafədədir, amma digər ucu 0,6 sm məsafədədir. Parçanın uzunluğu isə 2 metrdir, yəni sm-dir. Və parçanın müstəvi üzərindəki proyeksiyası tələb olunur, uşaqlar. İndi biz nə edirik? Bax, bunu belə tamamlayaq. Belə, buradan da belə tamamlayaq. Qarşı tərəflər bərabərdir. Təbii ki, burada 0,6 olacaq. O isə proyeksiya, bax, buradır. Tələb olunur. X parçasının uzunluğu tələb olunur. Bax, bu isə. Bəli. Onu isə Pifaqor teoreminə görə taparıq. Yəni, burada alınmış düzbücaqlı üçbücaqda katetlərin kvadratları cəmi, yəni x-ın kvadratı üstə gəl, 1,6-nın kvadratı bərabərdir. 2-nin kvadratı tənliyindən x-ı taparıq. Dörd minus iki tam %56, bir tam %44 edir. O isə x bərabərdir, 1,2 doğru cavabdır. 24-cü sual. Paralelogramdandır, dörd bıcaqlı, yəni asandır əlbəttə. Bu bizim paralelogram. Və o isə diaqonallar. Diaqonallar O nöqtəsində kəsişir. Paralelogramın perimetri 22 sm-dir, verilmişdir. Və BOC üçbucağının perimetri minus AOC üçbucağı, AOB, özür istəyirəm, üçbucağının perimetri 3 olarsa, paralelogramın tərəflərini tapın. Asandır. Deyək ki, paralelogramın tərəflərindən eni A uzunluğu B olsun. Əgər onun perimetri 22-yə bərabərdirsə, yəni paralelogramın perimetri 2 vur A plus B-dir deyə bərabərdir 22 yazsaq, oradan A plus B-ni 11 alarıq. Düzdür mü? Onu qeyd edək. Amma digər tərəfdən diaqonallar kəsişir və kəsişmə nöqtəsində yarıya bölünür. X, X. Y, Y atsaq, olarmı? Olar. İndi uşaqlar, BOC, yəni diqqət edin BOC üçbucağına. Tərəflərdən biri X-dir, biri Y-dir, biri B-dir. Təni quraq. X üstə qal Y üstə qal B, yəni tərəflərinin cəmi minus AOB-nin perimetri. Yəni AOB-nin perimetri gördüyünüz kimi X plus Y plus A-dır. Bərabərdir 3 yazırıq. O isə mötərizələr açılanda x-lar, y-lar islah olunur. B-a bərabərdir 3 alınır. Bu 1, bu 2 və bu tənlikləri burada yazım. Yəni, sistemə salsaq, a plus b bərabərdir 11, amma
1 minus a beraberdir 3 ve onları taraf tarafa toplasak 2b beraberdir 14, b beraber 7, a beraber 4 alarak. Bu kadar uşaqlar. 25. sual ehtimalı aid olan bir sualdır. O sual məndə var, amma tam dəqiqləşdirib sonra paylaşa bilərəm. Oldu, sağ olun.